Salam hörmətli izləyicilər. Mən Orxan Fərhod Soybu bu günləri EM Haşim Təhsil Mərkəziyə Müəllimlər Hazırlıq Mərkəzinin həndəsə tezbankından suallara davam edirik. Səhifə 20. Gördüyünüz baxın bu kitaptan səhifə 20. Deməli dey bir dənə şubuzağımız var. Qəşəng. Bu üçbucağın tərəfləri 8 13-dür. Perimetrinə nisbi qiyməti. Üçün tərəf bilmirəm x götürəm. Və qayda yadıma şuruş üçbucaq bərabərsinə görə x deyir ki, mən kiçiyəm digər ikisinin cəmindən böyüyəm, digər ikisinin fərqinin nəyinə, moduluna. Yəni x < 21-dən böyükdür, nədən? 5-dən. X hansı ədədlərdir? 6, 7, belə-belə davam eləyir, 19, bir də sonuncu nədir? 20. Ən kiçik dəyər 6 götürəcəm. Ən böyük dəyərsə 20. Tələsmirik. Biz də deyək ki, perimetrinin ən kiçik 2 metrindən kiçik 3 dənə ənsindən oynamaq lazımdır. Toplamaq birinci addım idi. İkinci də 8 + 13 üstəcə ilə ən kiçiyormasının sıradan ən kiçiyi 6-dır. Bu deyir 19 ilə üstəc gələndə nə eləyir? 27, yəni cavab B bəndidir. Növbəti 2 daxili bucağın sinusu. Küçü bucaq çəkirəm. Küçü bucağın iki daxilini bura alfa deyirəm, bura beta deyirəm. İki daxili bucağın cəminin sinusu, yəni sinus alfa plus beta hökmət deyir 5/3-dür. Da yazdım 5/3. 1-ci addım deyirəm. İti bucaqlı üçbucaqdır. O deməkdir ki, bunun bütün xarici bucaqları var, ya, bu gördüyünüz. Üçü də kor bucaq. Niyə? Daxili bucaq iti çə, xarici kor bucaqdır. Yaxşı, bura x yazıram. Və bir qayda yadıma şürş bucaq xarici bucaqdır. Deyir ki, mən manga qoşulmayan iki daxili bucağı nə yığım, çəlməyim. Yəni alfa plus beta bizdən hökmən xarici bucağın kosinusunu. Kosinus x-i istəyir. Bizincə dedik ki, xarici bucaq kör bucaqdır. Daxili bucaq itilsə 180-ə məsələn 20, mi? 30 bucaqda 150 qalır. Kör bucaqdır. Kosinus kör bucaqda, yəni ikinci rübdə nə qiymət alır? Mənfi, deməli buraya yazıram mənfi. Bu bizə lazım olur. Davam edim. Bu, bu bərabərlikdən istifadə edib alfa + beta yerinə x yazanda olur sinüs x = 5/3. Birinci addım. İkinci də bizim belə bir düsturumuz var. Sinüs kvadrat x + cos kvadrat x beraber de 1'e. Düzdü mü? Ben buradan cos x'i tapsam. Promo yazacağım. kök altında 1 minus sinüs kvadratı x'i. Dirganometriden belli. Yakınca yani bunu uzatmamın manası yok. 1 minus sinüsü yerine yazarım. 5'te 3'ün n'yi? Kvadratı. Bu da beraber çöç altında 1. Ee, Sıkıh. 1 - 25də 9 kök altında 25 dəfə 1-in 25 -də 9 xanda 16. Qudu el elinə 5də 4. 5də 4 qarşısında bir də nə qoysan? Mənfi təbəq mənfi 5də 4, yəni d bəndi. Növbəti belə bir üçbucaq verib. Üç bucaq böyük üçmək də olar. Burada lazım olan qaydanı deyəcəm. Qayda var, x istəyirəm mən, mağa qonşu olmayan bu ə görəsən x üçün mən bax bu 3 dənə bucağın cəminə bərabərəm. Ulduzlu sual da var, topruda onu oxuyum. Yaxşı, bunu bildik. Sonra nə var? Belənləri yerinə yazıram. Nə deyirəm? Bunlar təmblən o deməkdir ki, məsələn bura alfadsa, bura da alfadır. Bura betadsa, bura da betadır. Bu təpədəki bucaq nə deyir hükmət? BAC. Buranı verir 2x - 30 dərəcə. Yəşəy Birinci addımda biz bilirik ki, bunlardan istifadə edib bu deməli bdc ni də nə verib? 3x + 20. Yəni balaca bucaq var. Burası alfadır, burası betadır, burası da 3x + 20-dir. Yaxşı, indi keçək əməliyyata. Bu keçək bu bu tərəfinə, bu bucağının, bu bucağınınca, yəni 2 alfa + 2 beta süsteciyə 2x - 30 = neyə 180. Burdan da 2-ni çıxarsam alfa + beta = 180 üzərinə 30 əlavə eləsəm 210 - 2x. Hər tərəfi 2-yə bölsəm alfa + beta = 210-a böləndə 105 - x edir. Bu birinci addım. İkinci də biz nə bilirik? Biz eyni zamanda bilirik ki bayaqki qaydanı yad, yadımıza salsaq alfa + beta üstəgəl 2x - 30 bərabərdir. Bax bə, bu burdadır. Bu rusqa ilə göstərsəm, bu bucaq deyək ki mən, bax bu bucaq üstəgəl bu bucaq üstəgəl bu bucağa bərabərəm. Və yaxşı qayda. Bərabərdir nəyə? 3x + 20-yə. Burdan mən alfa + beta-nı tapsam, sağa keçsəm 3x-dən 2x çıxsam qalır 1x. Bu da sağa keçir. 20-nin də üzərinə 20 də. Üzərində, 20 -də -30 sağa keç, müsbət 30 gələndə nə eləyir? 50. Bəla. 3-cü addımda bu da alfa + beta, bu da alfa + beta-nın qiymətlərini bərabər eləsəm, çıxıq x = x + 50. Və deyilir ki, 2x = 105-dən çıxandan nə qalır? 50. 5. x təqribən nə? 27.5 dərəcə, yəni 7. Növbə suala keçirik. İti bucaqlı üçbucağın iki tərəfi itibucaqlış bucaq verərlərsə. Bura a b deyirəm, bura c deyirəm. Bura alfa, beta, gamma deyirəm. Üçü də əgər itibucaq olarsa, qaydası belədir. Üçün tərəfini tapmalısan. C deyirəm kiçiyəm. Digər ikisinin kvadratları zəmindən kök altında böyüyəm, digər ikisinin kök altında a kvadrat, b kvadratın nəyinə moduluna. Qayda budur. Həmen qaydanı tətbiq eləyəcəyik indi. E, qaydanı yəqin ki, bildik, yadda saxlayaq keçək misalımıza. İndi iki, iki tərəfi var, üçtəti bucaqdır. 8 5 deyirəm, bura da x deyirəm. Dədik ki, x kiçikdir kök altında 8-in kvadratı + 5-in kvadratı > kök altında 8-in kvadratı - 5-in kvadratı. Modulu yazmadım. x kiçikdir köç altında 80 kvadrat 64 + 25 nə edir 80 89 böyükdür 64 - 25 o da 64-20 44-də 5 çıxanda 39 x də çiçikdir bunlardan təxmini nə neçə tam çıxır 89-dan da məsələn 9.1 sıfır çünki 9-un kvadratı 81 yəni ubisində 6 qvarda 36 elə necə 39 36dan böy olacaq. Bunu da atdım, onu da bildim. Digər tərəfdə ən böy və ən kiçik qiymət. Bu sətirdə olan ədədlər həm böy hansılardır? 7. Əməllə ədədlər hansılardır? 8 və 9. Ən böy 7. Üzr istəyirəm, ən kiçik 7-dən böyük 9. Şununun axırında da deyicəm, bunların nəyinə? Topla. 7 üzərinə 9 əlavə edirəm. Bu da nə eləyir? 16, yəni bu bəndə növbəti bütün tərəfləri natural ədəd olan və bir tərəfi 6 olan üçbucaq var. Necə demək? Deməli bir tərəfi 6 olan, 6 ilə 6 olan digərilərinə x y-i olan və ya a b c də yaza bilərik pifaqor teoreminə oxşadıq. Bura a b c deyirəm. Məntiqlə yadımıza salsaq bir dənədir. Nə? 6 8 10, 10 olan. Düzdürmü? Həlli yoluna necə bura izət eləyək? 4-dan bir dənə uzadış çəkirəm. Həmin uzadışla A B C tərəf deyəndə bu A-nı 6 eləyirəm. Yaxşı, biz nə bilirik? Biz bilirik ki, 6-nın kvadratının üzərinə B kvadratı əlavə etsəm bizə verəcək C kvadratı. Pifaqor teoremi. Burdan da 6-nın kvadratı C kvadratı - B kvadratı bərabərdir 6-nın kvadratına, yəni 36. Bunu da asası olsam C - B, C + B tərəbərlə c36. Bu birinci addım. İkinci də hökmət deyir ki hər biri natural ədəddir bunlar. Yəni 36 almasını neçə nəsə, neçə vura bilərlərmər. Mən bir dəfə c minus b-ni 1-ə bərabər eləyirəm, c plus b-ni 36-ya bərabər eləyirəm. Tərəf-tərəfə toplayanda bunlar gedir. 2c 37 eləyir. Burdan da 37-ni şəkləndə neçə nəsə, tam neçə eləyir? Natural ədəd eləmir. Bu ödəmədir. Üçüncü addım. c minus b-ni bərabərliyinə Bir dəfə 2-nin 18-ə vuranda olurdu 2-yə. Bir dəfə də c+b-ni bərabərliyinə 18. Tərəf-tərəfə toplasam 2c = 20. C nəylədi 10. C 10dusa b neçədir? B də 10-dan nə çıxanda 2 qalır? 8. Bu ödədi. Bu qalsın bura plus yazaram. 4-cü c-b-ni bir dəfə 36 almaq üçün 4-ü 9-a vura bilərəm. Düzdür. Bir dəfə 4-ə, bir dəfə də C+B-ni 9-a bərabər eləyirəm. Bu formada yoxlamasın. Gəldik. 2C bərabər də 13 eləyir. 13-ü də 2-yə böləndə 6.5 natural eləmir. Bunu da atırıq. 5-ci də C+B-ni 36 almaq üçün 6-ya bir də C+B-ni 6-ya bərabər eləyə bilərəm. Tərəf-tərəfə toplasam 2C 12, C-dən eləndi 4. Bu da ödəmir. Niyə? Çünki ipetonuz bütün tənliklərdə olan və bir tərəfi 6.136%. Bu şərt ödənmir axı. Və bu formada yaza-yaza gedirik. Sonra nə mə 6-ncının dəyərlə C - B-ni 36 almaq üçün neçəyə vura bilərəm mən? 18, 12-ni 3-ə vura bilərəm məsələn. 3-ə C + B-ni 12-yə bərabər eləyə bilərəm. Tərəf-tərəfə toplasam 2C 15. C = 15-də 7.5 natural şərtünə demir axı bu. Bu ödəməli. Bu formada hesablayacaq. Bir dənə ödəyən var. O da baxın burada qırmızı işarələyim. Baxın bu hissəlik. Yəni 12-ni 13-ə vurdu. 12-ni də 10-a vurduq ödəməli. 18 iki zaten götürmüşü. Heç bir ödəni. Bir dənə qonundan başqa oncu bir dənə olacaq. Bir dənə də nədir? D brand. Maraqlı sual idi. Keçir növbətiyə. HC hökmət 12 verib. Qarışıq götürəm. Bura 12-dir. A-dan C-yə bura 8 kök üçdür. E, BHx götürdük. Biz nə qərəcəyik? Qayda var. Qaydanı qısacasına yazdımıza salaq. Bura hamısına C deyirəm. Bura A olsun, bura M olsun, bura N olsun. Qayda nə idi? A-nın kvadratı deyildi ki mən, bunun kvadratı içmən bərabərən bura vuraq hamısı, yəni M vur C a kvadrat bərabərdir m vur c və ya m vur m vur belə də yaza bilərik. m vur hamısı m + n. Bu proyeksiyası söhbəti var idi düzbucaqlı üçbucaq. Düz düz Həmen suallardan. İndi bunu silək, qaydanı bildik. İndi nətir eləyəcəyik? 8 kök 3-ün kvadratı bərabərdir 12 vur 12 + x. Buranın kvadratı bərabərdir. Bura vur hamısı. 8 vur 8 vur kök 3 nə edir? 3 bərabərdir 12. 12 + x. 8 də üçün nə edir? 24 vur 8 bərabərdir 12 + 12 vur 12 + x. Bundan bu getdik ki, 2, 2-ni də 8-ə vuranda 16 bərabərdir 12 + x. X də bizə nə verəcək? 4. Və bu bizim şərtü ödəyir. Cavab E bəndi. Növbəti A B C-dir və bu medianlar perpendikulyardır. Bir Yaxşı. Bura A, B, C, bura C deyirəm, bura A, B deyirəm. Bir dənə burdan median çəkilib, bir dənə burdan çəkilib. Bu medianlar bir-birinə perpendikulyardır. Yəni təyili yerə median yarıya bölür. Bunun indi bir qayda deyəcəm. İndi bura A olsun, bura B olsun, bura C olsun. Əgər 2 dənə mediandan söhbət gedirsə, bunlar bir-birinə perpendikulyarsa, düsturla yolu belədir. C = kök altında a² + b² / 5. Daha rahat yolu kök altında 8-in kvadratı üzr istəyirəm 9-un kvadratı + 7-nin kvadratı / 5. 9-un kvadratı 81 + 49 81 + 9 = 90 10, 130 / 5 130-a böləndə 26 o danəyə kök 26. Bu bunun bir yolu yəni qanlı tez bazar çıxartmaq. 2 dənə deməli median verilirsə. Bunu yəqin ki, skrin elədiniz, yanınızda saxlayırsınız. Keçirik növbəti ona, yəni düstur bilmirik. Nətər? Yəni onda da düsturla gedəcəyik, sadəcə onun median düsturunu. Və yazıram yerinə. Buraya yazıram A bərsun C bərsun B. Bir dənə bu median çəkdim. Bir dənə bu median çəkdim. Və bunlar bir-birinə perpendikulyardır. Bir dənə bu medianı çəkdik. Bir İndi yörünq nağarəyi var. Median təpədən başlayıb iki nisbətində bölünür. Bura 2k-dır, burdan bura. O bu hissədə nə olacaq, nə səxr olacaq? Düz baş -büzaq, uzaqdır bu. 2-nin birinə nisbətən bura k-dır. Yaxşı, burada bura k-dır. Və bura fikir versəz, aləminə fikir versəsə bu bu hissədə Bu hissə də ki, nə çevirirəm. Am bu hissədə bir dənə nəmələ gəldi. Düzbucaqlıq bucaq. Düzbucaqlıq bucaqda bu median xəlidə düzbucaqlıqsa medianı xəlidə bu. Median e, dəyəldiyi yerin, yəni hipotenuzun yarısıdır. Hipotenuz neçəmiş? Yarısı qalub. Deməli 2K imiş. Buranı da 2K atdıq. Tərəflər üzərinə yazaq. 7 olsun bura, 9 olsun. Yaxşı, biz nə bilirik? Medianla olan düsturu var. Məsələn, MA tərəfinə çəkəndə yazsın 1/2 kök altında 2 vur A kvadratı. A demək də belə B ilə C ilə gedək. B kvadratı + C kvadratı - A kvadratı. Yəni hələ hansı tərəfə çəkib, sol tərəfə çıxır. MA medianı ümumi burdan bura neçədir? 2k k elə 3k. Vuraq 2-ni çarpaz vuranda 2 bərabər kök altında 2 vur 7^2 / 9^2 - a-nı da nə tapdım? 2k-nın nəyi? kvadratı. Hər tərəf kvadrat 3 dəfə 2-nin 6. Hər tərəfi sağa, sol kökdən, sağa kök təzə demə, kvadratı yüksətsəm 2 dəfə 3-ün 6k kvadrat nə olacaq? 36k^2 bərabərdir. 7^2 49 9^81 130 kiq kvadratda 260 çıxar 2-in kvadratını eləyir 4k kvadrat. Bu da sağa keçəndə eləyir 40 k kvadrat bərabərdir nəyə? 260-a. Sıfırla gedir. 2-yə də gedir. Eləyir 2k kvadrat bərabər nəyə? 13-ə. k da bərabər kök altında 13/2. Yaxşı, bunu tapdıq. Bu birinci addım. İkinci də nəyə niyə? Bizdən AB-ni istəyir, 2k-ni istəyir. 2 vur k, yəni kök altında 13/2. 2-ni kök altına salsam bu 2-ni. Kökün altında 4 vur 13 / 2 yazaram. Burada ixtisar gedir, eləyir kök altında 2-ni olunsə vuranda nə edəcək? 26. Kök √26, yəni y bəndi. Bu da maraqlı sualdır. Növbəti. Şucan daxili bucaqlar 1, 2, 4, 6 ədədlər tərs mütənasibdir. Tərs mütənasib deyəndə normalda 3k, 4k, 6k götürür. Burada belə götürəcək. 1k 1/4k^6/1k = 180. Orta məraz almışam 12 idi. Üsə bölüb yuxarı vurdum 4k. 4-ə bölüb vurdum 3k + 6-ya bölüb yuxarı vurdum 2k = 180. Təzədən bu oyun kimi belə çarpaz vursam bu formada 4*3+7 2 gələndə 9k = 180*12. Qısar edək 20 eləyir. Qədəmə belə 2 dəfə 12 24 240. 1-ci addım. 2-ci də kiçik bucaq, kiçik bucaq təbii ki bu olacaq. Böləndə ansı qalacaq qalır. Vuranda da daha doğrusu 240-ı vuracam 1/6. 240-ı 6-ya bölmək demək də o da 40 dərəcə, yəni bu bəndin növbəti bərabər yanış bucağımız var. Şəh bir dənə bərabər yanış bucaq çəkirəm. Yan tərəfləri bir-birinə bərabər olar yan tərəflərinə 2a, bura da deyirəm 2a. Bu hissiyə də deyirəm gəlin bir dənə 2b deyək. Maraqlı olur da 2 deyəndə böləndə qəşəng rəqəmlər alır. A desəm yarıya böləndə pinti iş rəqəmlər alır. 2a alınır, əmələ gəlmir. Təzən deyirik yan tərəfinə parallel orta xətt. Bu bir dənə orta xətt, yan tərəfə parallel gəlir. Parallel olub orta xətt yan tərəfə parallel o, onun yarısıdır. K-nı yarısına eləyir. A. Orta xəttdə olduğuna görə K-nı böləcək bura da eləyəcəkmi? Bura da orta xəttdə olduğuna görə 2B-ni bölüb bura da B eləyəcəkmi? Birinci addımda hökümət deyir ki, A + A + B əmələ gətirdiyin buzağın perimetri 14-dür. Yəni 2A + B 14-dür, qəşəng. İkincidə deyir böyük buzaq. Yəni bu yəkənin hamısı, yəni 2A + 2A üstə gələk 2B nəçə olar? Bu baxanda görünür ki, elə 4A + 2B deməkdir. 2-ni də sonra çıxarsan 2a + b deməkdir. O da bərabərdir 2 vur 2a + b-nin yerinə 14 qoyuram. İkincidə də buradan eləyəcək. 28, yəni c bəndidir. Növbəti ABC düzbucaqlı üçbucağında AB BC-yə AB B isə mediandır. Yaxşı, bir dənə də düzbucaqlı üçbucaq çəkək. Bu nə demək istəyir? A B C yazdım. AB BC-yə perpendikulyardır. AB BC-yə perpendikulyardır demək, yəni bu formada, burada bir düzbucaqlıq olsa yarar, qəşəngdir. Amma təzədən deyək, hökmət C-də medianı. Bir çoxumə, də burda median, aha median çatan ki, buranı ağarır yarıya bölür. Yəni buranın hamısı, məsələn, bizdən nəyi istəyir? BC-ni istəyir də. Bura x desəm, bura A A desəm, hamısı 2A olsa, sonra A-dan C-yə ye 7-dir. Sonra B-dən C-yəni verdi, bizən harandır? Bir tərəfdə CD medianı, bura da D-dir. C-də medianı nəce verir? 5 qəşə. 1-ci nə alıram? Görünür mə burada bir qəşə düzbucaş düzbucaq yaranı, köçək yazıram. kvadrat + x kvadrat = 5-in kvadrat. Sonra bu böyük düzbucaşın sahəsini mən böyük 2A kvadrat dərəcə x kvadrat bərabər 7-nin kvadrat. Tərəf-tərəfə sistem kimi çıxsaq x kvadrat dərəcədir elə 4a kvadrat - a kvadrat bərabər 49 - 25. 3a kvadrat bərabər 49 - 25 - 24. a kvadrat bərabər 8. Əla, bu gözlük. İkinci addımda bizdən BC-ni istəyir. Biz dedik ki, a kvadrat + x kvadrat bərabərli 25-ə, düzdürmü? akvanın yerinə 8 + x kvadrat = 25. x kvadratı 25-dən 8 çıxanda 17. x = nəyə? kök 17. Hələ cavab yeyəndən. Bu video bu qədər. Gördüyünüz kimi biraz vaxt aparan maraqlı suallardır. Müəllimlər hazırlıq mərkəzinin suallardır bunlar. Qəşəng, interesli suallar var, gözəl kitabdır. Yəni bloka da düşə bilər, miqədə düşəcək. Yəni bunların səndən təbişi. Yəni çalışın, diqqətli olun, paylaşın ki, hərəm məlumatlı olsun. Gecəniz xeyir uğurlar.